Təqvanın azı da qiymətlidir. Təqvanın ən azı nədir? Qərarlıyam ki, ilahi səninlə hər an münasibətdə olum. Bir nəfər gəlir, deyir İmam Sadıq əleyhissalam yanına. Deyir, ağa, mənim əməlim çox zəifdir, azdır, çox əməl eləyə bilmirəm. İmam vurur ki, təvazukarlıq niyə görə inirsən ki? Yersiz təvazukarlıq inirsən, istiğfar elə bu halından. Deyir, axı, ağa, mən təvazukarlıq eləmirəm, mən doğrudan da əməlim azdır, zəifdir, azdır. İmam gözəl söz buyurur, buyur ki, təqva ilə olan az əməl az deyil çox. Təqvasız olan çox əməl azdır, esdir. Deyir, onu necə mənə izah eləyə bilərsiniz, təqvasız çox əməl, çox əməl eləmək amma təqvasız, bu necə olur? İmam buyurur ki, bir insan ətrafdakılarla yaxşıdır, qonşularla, qohumlarla yemək verir, xeyir verir, cəmaata filan yaxşılıq edir. Amma, fəizə irtəfə ləhul bab minəl haram, dəxələfi. Deyir, elə ki, haram qapısı açılır, qaçır ona tərəf. Bax, bu təqvasız əməl. Çox yaxşılıq eləyir ona, buna bütün gün. Amma haram qapısı açılan kimi baxmır ağına, qarasına, qaçır ona tərəf. Bu heç. Bundansa az əməl elə, amma diqqətlə, təqva ilə. Əməlin az olsun, eybi yox, amma diqqətli ol. Diqqətlə yaşa. Diqqətin Allahda olsun.